Real TV'nin Teknofest'ten canlı yayımı devam eder. Hazırda biz Müdafiə Sənayesi Nazirliyinin pavilyonundayız. Bu pavilyonda en çok maraq kəsb edən hərbi sursatdan biri iti qovan pualarıdır. Qeyd edim ki, bu iti qovan puaları vətən müharibəsi dövründə istehsal olunmağa başlayıb. Pilotsuz uçuş aparatına diqqət çox böyükdür. Hər kəs gələn, bu stendi ziyarət edən məhz bu iti qovanla şəkil çəkdirməyə tələsir. Müdafiə Sənayesi Nazirliyinin stendində ziyarət olunan hərbi detaldan biri də belə deyim, taktiki döyüş üçün simulyatordur. Dedim ki, bu döyüş simulyatorları taktiki təlim üçün ərazinin 3D modellərinin tətbiqini həyata keçirir. Digər bir pilotsuz uçuş aparatı isə hazırda mənim yanında dayandığım Orbiter 3-dür. Məhz bu Orbiter 3 puası da gələn adamlar üçün, ziyarət edən adamlarla, adamlar tərəfindən çox böyük maraqla izlənilir. Müdafiə Sənayesi Nazirliyinin pavilyonundan əlavə, pavilyondan bir qədər aralı kənarda Azərbaycan istehsalı olan xüsusi zirehli avtomobillər də nümayiş olunur və həmin avtomobillər də bura gələn ziyarətçilər tərəfindən çox böyük maraqla izlənilir. Mən hazırda sizə kürzə tipli avtomobili göstermek istəyirəm. Yüngül zirehli texnika olan bu avtomobillər içerisinde olan şəxsi heyəti həm snayper ateşinden, həm pulemyot ateşinden, həmçinin minalardan koruyor. Bu kürzə zirehli texnikasının üzərinə quraşdırılan gördüyünüz o quruğunun adı isə Bayquşdur. Bu quruğu xüsusi kəşfiyyat xarakterli quraşdırılır və o kəşfiyyat xarakterli olduğu üçün digər ətrafdakıları dəqiqliklə ölçür. Canlı yayımda sizə göstərəcəklərimiz bu qədər. Real TV-ni izləməyə davam edin, çünki az sonra yenidən yayımda olacağıq.